Hara gedirəm işə götürmürlər, hara gedirəm işə götürmürlər, biz sizə zəng eləyəcəyik, biz sizə zəng eləyəcəyik, biz sizə zəng eləyəcəyik, biz sizə zəng eləyəcəyik. Bəsdən dedim, nə eləyim mən bunları maraqlandırım ki, bir nəsə ilişim, başlayayım. Ən birinci iş yerim ofisiant olaraq işləmişəm. Ha, bir dənə kafe idi, Xalqlar tərəfdə, Əhməd tərəfdə, Ordubad kafesi. Yəni, daha yox idi ha. Bircə ailəm dəstək oldu ki, elə də yaxşı olar. Arzulayırdım çox şeyləri, sevə-sevə eləyirdim. Və çox şeylər qabağıma gəlib çıxırdı. Bir makina ilə başladım. Çox bərbat gündə tikirdi kostyumları, bir dənə də dərzim var idi. Mənim üçün, mənim işçilərim, mənim komandam, mənim ailəmdir. Mən onları çox-çox-çox sevirəm. Bugünkü gündə bizim Azərbaycanda ən böyük fabrikadır kostyum istisal olaraq. Çoxu deyir, mümkün deyil, büdcəsiz falan. O negativli insanlardır. Altdan kommentariyalar yazırlar, nə bilim, hansı aliqarxın oğludur yazırlar. Siz rahat yol axtarmayın. Rahat yolundan qazanan uğurlar da sizi qabağa aparmayacaq. Yəni, biraz sonra bir müddətdə uğurlar olacaq. 101% canınızı qoyun. 100% azdır. 101% canınızı qoyun. Başa düşən başa düşəcək.